Salam YouTube kanalımın izleyiciləri. Bugün sizə 3 sot torpağın içində 4 otaqlı tam təmirli həyət evini təqdim edirəm. Ev magistral yolla arası 100 metrdir. Yaşayış sahəsi 120 kvadratdır. Yerdən 14 daş kürsülüdür. Evin suyu, ışığı, qazı daimidir. Kombi sistemi var. Evin ətində əkin əkmək üçün yer saxlanılıb. Həyətinə 4-5 maşın rahat yerləşir. Bura evin qarajıdır. Qarajdan köməkçi otaqlara keçmək olur. Burası qaranlıqdır, belə çəkmək olmur. Çıxaq evə. Bura kombi otağıdır. Tuvalet kimi de istifadə eləmək olar. Evin arxasını keçmək üçün sağ tərəfdən yer saxlanılıb. Evin ətraf hamısı yaşayış yerləridir. Daxil oluruq evə. Evin ışıqlarını qoşa bilmədim, yəni telefon ışığı ilə çəkinəm. Yer laminatdır. Evin koridorunu buradan da göstərim sizə. Bura evin birinci yataq otağıdır. Bura evin ikinci yataq otağıdır. Evin üçüncü yataq otağıdır. Evdə üç yataq otağı, bir zal var. Daxil oluruq zala. Bura evin zalıdır. Daxil oluruq mətbəxə. Burada evin mətbəxidir.
Ev haqqında bir də məlumat verim. Ev Məhəmmədli qəsəbəsindədir. Magistral yolla arası 100 metrdir. Torpağıdır. 3 sot torpağın içində tikilib. Real alıcı olsa, qiymətdə endirim olunacaq.